Bəli, yanğın bugün səhər saatlarında artıq tamamilə söndürülüb. Yanğın söndürülsə də bəzi ərazilərdə tüstülənmə müşahidə olunur. Buna görə də Fövqəladə Hallar Nazirliyinin müvafiq qurumlarının əməkdaşları həmin ərazilərdə nəzarət tədbirləri həyata keçirirlər. Yanğın ümumilikdə 15 hektar meşə ərazisini, meşəlik, kolkos və quru ağacları yandırıb. Bundan əlavə 40 hektar ərazidə biçilmiş taxıl sahəsi də yanıb. Dünən təxminən saat 17 radələrində başlayan yanğın bugün səhər saatlarında tamamilə söndürülüb. Yanğınla əlaqədar bir sıra yaşa obyektləri üçün təhlükə yaranmışdı. Bu ərazidə Ağalıq kəndi, Şabran rayonunun Ağalıq kəndi ərazisində, meşəlik ərazidə, meşənin kənarında yaşa obyektləri, restoranlar var. Onlar üçün təhlükə yaranmışdı. Olunan operativ müdaxilə nəticəsində həmin ərazidəki insanlar çıxarılıb vaxtında. Şabran rayon Fövqəladə Hallar Komissiyasının rəhbəri İlkin Ağayev məlumat verdi. Bildirdi ki, yanğın barədə məlumat verilən kimi Fövqəladə Hallar Nazirliyinin müvafiq qurumlarına, eyni zamanda icra hakimiyyətinin, yerli bələdiyyə və digər qurumların əməkdaşları dərhal yanğına müdaxilə ediblər və bunun sayəsində yanğın operativ şəkildə söndürülməsi mümkün olub.